Hamarşəkçi auditor həmişə onlar ə, sənət adamlarına baxırlar. Dünya miqyasının sənətçilərinə, öz sənətçilərinə görgötür dünyasıdır. Biz bir-birimizdən baxırıq. Mən dünya miqyasının aktrisalarına, sənətçilərinə, müğənnilərinə baxıram. Nə nəslərdən götürürəm, öyrənirəm. Nəsə məndən kimsə nəsə götürmür. Bu sənət adamı mütləq həmişə səliqəli geyimdə olmalıdır. Nə ki sənət adamı, ümumiyyətlə qadın Mən sənətdə də olmasaydı mənə elə gəlir ki, bu mənim ən zəif yerimdir. Mən bunun xəstəsiyəm. Mən necə mən geyinəyim? Necə mən saçımı darım? Necə mən hər çıxışıma gözəl libas geyinim? Nəyə görə? Bun anım tamaşaçıma hörmətim, hörmət tələb edir. Ay gərmən tamaşaçımı sevmirəmsə, mən elə necə gəldi, nə gəldi, başıma da daramaram. Geyimlərim durancaq bu özümü hörmətsizlik yox, mənim tamaşaçıma hörmətsizlikdir. Mən ona eləyirəm ki, o geyimi geyinirəm ki, o saçımı dağıyıram. Məsələn, özümü qəşəng həmişə görmək istəyirəm. Mən egoistəm. -əqə mən sizə bir dənə şey deyim. Mən həmişə bunu deyirəm. Mən egoistəm. Mən özümü çox istəyirəm. Həqiqətən də haqqdır. Mən özümü çox istəmirəm. Ona görə mən bunu eləniyə bilmirəm. Bacarmıram. Bu deyək ki bu qadının səliqə, təmizkarlıq növlərindən ə, biridir. Bir də ki zövqər müxtəlifdir. Adam var ki, yarقام kimi deyir, o sevmir geyinməyi. Bu deyir mən sahədə geyinirəm həmişə. Bu elədir. Bu onun stilidir. İlhamə isə sevir həmişə geyinsin. İlhamə isə sevir məsəl üçün həmişə siz işdə taxsın, bərbəzəkdə taxsın. Bizim ulu babalarımızdan gələn adət-ənənələrimiz, biz nənələrimizdə, nələrimizin nənəsi. Dünya miqyasında elə bir qadın yoxdur ki, siz ona baxasınız, ona ən kasıbı, ən ehtiyacı olanı görəsiniz ki, onun barmağında bir qızıl halqası yoxdur. İndi onu geyinməyənlər taxmayanlar əlbəttə o da onların əşəfi işləridir. Onun zövqi, onun ürəyi belə istəyir. Qorxanım, səliqə ilə dərdibə arasında mən çox böyük fərq görürəm. Niyə geyinmirəm? Ona görə də mənə çoxları bu yaxınlarda imiş sözü çox dəbli deyə deyirlər. Siz dəbinizi dəyişmək istəmirsiniz, imicinizi dəyişmək istəmirsiniz. Yox. Mən istəmirəm ki, hansısa bir tindəyici mənim boyunu bükük mənim, mənim şəxsi münasibətim. Yəni aksessuarıma baxsın, mənim əynimə, mənim qulaqlarıma, boynu bükük baxsın. Hansısa bir nişanlı qız, hansısa bir ürəyi qısılmış bir kadından düşünsə, fikri mənim mahnımdan yayılsa. Təbii ki mən aktrisəm. Təbii ki aktrisələr özlərinin dağada daşa da vurub 2 dənə, 3 dənə, 5 dənə, 15 dənə bir zinnət, yəni ömrü boyu nə şey qazana bilərlər. La bor gələ bilər. Və ya da qonşudan ala bilər. Onu mən də bacararam. Mən də edirəm özümün yoxdursa, elə İlhamə xanımə zəng eləyərəm. Gəl bəxə İlhamə xanım, züklərinizin bizə birini verin. Məndə olan üzüklər <laughs> heç kəsdə yoxdur əzizim. Hardan birini təxminən çıxdırın. <laughs> Yox, mən ona görə deyirəm. <laughs> İlhamə xanım, oğlumda olan o zəniyyətləri öz alnı təri ilə həmişə qazanır. Allah. Onların səncə də az deyil, maşallah bilirəm, amma hərdən bir taxmaqla kadınsanda, kadın, kadın ərdən biri onu mütləq eləməli idi, mütləq. Hər halda mən özünə Heç mən sənə bir dənə şey deyim, mən sənə bir şey deyim. Bəli sən, keçə. Hə, sən, sən, mən biz 30 ildir <laughs> bir yedik. Mən demək istəyirəm ki, o ki ə, sən deyirsən ki, o boyunu bükük. Vallahi, vallahi boyunu büküksənsən mənəm. Heç kəsin boyunu bükük deyərdi. <laughs> Hamısının hər şeyi var, məşallah. Bu sadə elə bir zamanda da yaşayırıq ki, heç kəsin heç də ehtiyacı yoxdur. İntisaz sənin əvvəldən ə, yolun belə olub ki, sən taxmamısan. Desən, öləncəndə taxmayacağam. Yaxşı deyirsən, tax. <laughs> Sən nə <taxandı>, ki taxsam heç yaraşmaz. Yaxşıdır. Amma mən taxmıram. Mən taxmıram. Mən taxmıyam. Elə bilərəm ki, misal ki, mən amma evə girdim, girdim da, de, bir də xüsusiyyətim var. Evə girdim, bir də halqalı barmağımda evdə ağrı və endim. Amma evdən eşiyə gedəndə elə bilən nəsə itirmişəm. Məsələn, təşəkkür siz bir daha sırğa mən taxmalıyam. Mən buna inana bilmirəm. Hə, mən bunu sevirəm. Amma sen məni elə gəlki taxsan bundan sonra. Ancaq o dinləyicilərin mənə çox məzəmmət eləməsin. <laughs> Yox, heç kəs məzəmmət edə bilməz. Eləyəcəm. Yox, pis <laughs> size... <como>? eləyə bilməz. O <laughs> mənim şəxsi münasibətimdir. Doğrudan da mən istəmirəm fikirlə. Bilirsiniz nədir? Mən qayınıb qarışmaq istəyirəm. Üçədəmi? Ya, ne хочу от них отличаться. Mən çox, ya ih bolpayu. Çox maraqlı şirkət adıdır. Mən çox sevinirəm ki, axırda nəhayət zəmniyyət yaranır ə, yox, Söyçük, sizə mənim təavül təavülüm. Yox, hər şey yəni söyfətler arasında seçmək. Yəni ayrı-ayrı özünüz, siz ayrı-ayrı öz seçmirsiniz. Başqanlıq deyil, demokratiyadır. Dey. Dey. Hər kəsin öz fikirləşdiyini deməyə hüququ çatmalıdır. Biz həndûr, bizim maşallah, bizim televiziya işçiləri sağ olsunlar. Axır vaxtlarda çox belə verlişlər eləyirlər. Adam istədiyi sözü, ürəyinin sözünü deyə bilir. Bu çox əla bir mövqe etmisiniz siz. Ona görə bizim də elə studiyanı verirsiz, bizə imkan verirsiz. Biz də ürəyimizdən yaxşı canları çıxarırıq. Şey. Belə deyim. Hər ikinizə belə bir sual verəcəm. İlhamə xanım, siz Deflora xanım siz öz tamaşaçılarınızı tanıyırsınız və bilirsiniz. Sizi sevirlərmi? <laughs> Özünüz deyim. Yəni mən özüm öz cavabımı bilirəm, cavabımı bilirəm. Ona görə müdaxilə eləmək istəmirəm. Və gör sevibdirsə, niyə sevimlər? <laughs> Vallah bu səfixanə xanım deyir ki, yarları nədir sevməsini. <laughs> Axı ah, biz ömrümüzü onlara qurban vermişik. Biz sənətimizi onların ayağının altına atmış. Səv, sən özün necə baxırsan, hal necə bizə? <gülüyor> Sevməlidir. <laughs> Bir-birimizi dinliyirsizmi? Siz. Siz bilirsiniz. Və bir-birinizə sizi valih edən və razı salmayacaqdır. Sənimin intriquş. Intriqam. Yox, istəyirəm. Nə mənim? Dördün istəyirəm həqiqətən mən iki adamın mənəviyyatını duyun. Mən dinləyirəm. Sevmədiyim bir sözü müəllif var ki, mən onun özünü bir Konkret Flora ilə söhbət gedir. İrlanda xanımın. Yox, mən deyirəm nə edirəm. Və Flora ilə söhbət. Mənim niyətdir. Mənim niyətdə dünüyürəm. Kim deyir bu bu vaxtda məndən nə gedir, xurası? Ola bilər ki, nəsə xoşuma gəlir, nəsə gəlmir. Ancaq konkret müəllif Flora Kərimova da sizindən qane edir və nə qane etməm Flora Kərimovanın sənətini həmişə sevirmişəm, demişəm. Hətta bizim e, elə anlarımız olub ki, biz bir-birimizə salam verməmişik. Olub da, bu nəyi göstətməyindir ki? İndi necə? Açık. Yo, olub. Mən amma həmişə şey demişəm ki, ben mən girəndə Həmə xanma iki dəfə salam verdim, iki dəfə də salamını almadım. İndi bilmirəm kimimadı, almadım. almadım. Nə olur, gələndə salaram, həqiqət. Evet. Ona elə şəkildə fikir verisəcəyik, biz bu studiyan qapısının çərinə girmirik. Məsəl üçün olub ki, elə vaxtlarımız olub ki, biz salamlaşmamışıq. Mən ancaq onun sənətinə həmişə qiymət vermişəm, pula asmışam da sevirəm. Düzdür, onun repertuarında mənim bir qayda xoşuma gəlməyən mahnılar da olub. Niyə bizətdir? Niyə bizətdir? Ancaq yox, pula asmışam. Pula asmışam, asıram da indi e, necə qəbul edirəm və ya pul olub, necə qəbul edirəm sənətimi, mənim oxumağımı. Nə dərəcədə təyənnirsə, bəyənirsə, o xanalda bula gəlir. Hə, amma yox, mən lazım. həmişə, yəni amma həmişə pula asmışam deyirləmişəm. Bizim yox, həyat yollarımız çox Şəbətənə tän gedirəm, mən sizə or, bir xan. söz deyim. Yox. Heç vaxt da sənətkar sənətkar haqqında bir sənətkar göndərmişər ki, yaxşı sənətkar da, əla sənətkar da. Ancaq sənətkar sənətkarı qəbul etmək üçün onlar bir dildə danışmalıdırlar. Onların həyatı, həyata baxışı, keçilməsa hərdəsə eynilə. Buna Seyxəməxan, совершенно разные жизни, разные судьбы и естественно разные отношение к жизни. Мы можем друг друга как личности не воспринимать, это к обеде. Иnsan qonşusu ilə də yola gedmir. Heç vaxt da mənim İlhamə xanımla eee niyə belə izvinite, yana rusca e, söyləyəcəm, nöqtə səprikosnoveni niyə belə. Mən sənətə, və sənətə səhnəyə çıxanda onunla bir yerdə nadir hallarda çıxırıq. Rəqabət bizdə ola bilməz. Bizə qarşı münasibət ola bilər. Narınızsız bir mən dünyada ben. ham keçən səadəti. Səadət xoşbəxtlik. Qorx xanım, sözsüz. Qor xanım, mən <coughs> istəyirəm sizin arzunuzu eşidim. Və İlhamə xanımın şəxsində bütün qadınlarımıza ancaq səadət, ancaq çərpəni. Sərlə, səbir, hösələ, səbər, hösələsən. ve ne diyeyim ha üreğimle dediğimi diyeyim ha arzuladığımı arzuluyorum ben ayrı şey arzulamak istiyorum ki Tanrı kadını ağıllı yaratsın ele yaratsın bir <laughs> birbirimize neyse arzulamayalım. yani kadın özü öz hayatın idare edebilsin ve ben isterdim ki kadınlarımıza talih yazanda berk eliyle kızıl harflerle Olman step. Mən sizin hər ikinizə hər ikinizə siz qalib qadınlarsınız. Mən sizə uğurlar arzulayıram. Mən arzulayram ki, siz xoşbəxt olasınız. Sizin gözləriniz gülsün. Siz sevəsiniz və seviləsiniz.